ölkədə danışacaq mövzu qalmadı. Bəli, Fəzail dayı. Salamın əleyküm, mənim əz qardaşım. Nəsə olub? Yox, əstağfurullah, heç bir nüans yoxdur. Sadəcə olaraq bütün torpaqlarımız azad olunduğuna görə dedim bir jurnalist gətirib qayıtmazdan öncə bir müsahibə verəsən. Allahın izniyle nə zaman köçürsünüz? Kirayəşin axtarınmı? Fəzail dayı, mən qara bağlı deyiləm, mən qara dağlıyam, Lökbatandan amma. Dezinformasiyaymış. Git. Bəs düşdün yaxşılıqlarını. Bu jurnalistlərin də dini imanı fake news olub. Cənabətlər. Başqa. Əz qardaşım, sən bilirsən ki, mən bu evə digər canlı məxluqatların girməyinə qarşı. Halbuki, bir neçə gündür bu evdən heyvanat səsləri yüksəlir. Etmə, eləmə, haramdır. Nə heyvan? Ayaqlarım keçindi, dayı bağlıqam. Bax, bu heyvanat səsini söyləyirdim. Bu qaynanam deyə gəlib bir üç gündür bizdə qalır. Məni qınama, sən kafirsən deyə səndən hər bir şeyi gözləyirəm. Mən də sanmışdım ki, evdə şir bəsləyirsiniz. Çünki bu evdən gələn qoxunun başqa bir açıqlaması yoxdur. Olmaya razınızı bildirmək üçün ətrafa tualetinizi mi edirsiniz? Gərəyində bütün patoloqu dəyişəsiz. Nə əlaqəsi var? Əz qardaşım, deyir ki, bir xəssimi, əl-mubi, məşbələti fəqin. Yəni ki, sən 1000 dərəcə duşun altında dayana bilərsənmi? Məncə məntiqli bir şey deyil onu eləmək. Cəhənnəm ondan da istidir. Yaxşı Fəzadə, isti su gələndə bunu təzim bahs edəyəm. Qardaşım, bir dəyəndə nüansı sən nəzərinə çatdırmaq istəyirəm ki, sabahları gəlib kirayəşini götürəcəm. Sabah hələ ayın ortası deyə? Əz qardaşım, normal bir insan ortalama 15 saatini evdə keçirir. Sən də işsiz biri olduğuma görə 24 saat evdə sən maşallah. Bu təqvimlə də sabah sənin bir ayın tamam olur. Sən nətər adamsan, hə? Səni sevən var görəsən. Əz qardaşım, mən yalnız bir sevgiyə inanıram. Ona olan sevgiyə. Mən də bir dənə kitabı inanıram, onu da təqvimində bir ay 30 gündür. Sağ ol, təqvimdə. Kafir mənim öz silahımla vurur.